Ben Qarabağ görmək istəyirəm. Qarabağ atları Asiya və Qafqazda ən qədim at cinsi hesab edilir. Ən yaxşı atlar Şuşa və Ağdamdadır. Qarabağ atını digər atlardan fərqləndirən əsas əlamətlər onun parıldayan narıncı rəngdə olmasıdır. Yalı və quyruğunun ucu qızarmış, tünd şabalıdır rəngdə olur. Dərisi nazik, tükləri yumuşaq və parıltılıdır. Xan qızı Natəvana məxsus Əliyetməz adlı ayğır 1867-ci ildə Ümumrusiya at sərgisində Xan ləqəbli at isə həmin il Fransada keçirilən sərgidə mükafat alıblar. Üstəlik Parisdə keçirilmiş at sərgisində nümayiş etdirilmiş və gümüş medala layiq görülmüş Xan ləqəbli Qarabağ atını görən Fransız qadınları onun rənginə valeh olmuş və saçlarının açıq qızılı çürən rəngində boyamağa başlamışlar.